Mən Ermənistandakı vəziyyət haqqında heç nə demirəm. Çünki vəziyyət göz qabağındadır. Bu xüsusi təhlil də tələb etmir. Bunu politoloq Qratya Arzumanyan özünün Telegram kanalında bildirib. Onun sözlərinə görə keçən həftə Ermənistanın informasiya sahəsi parça-parça olub. Qarabağda vəziyyətin gərginləşməsi Rusiyanın Ermənistana qarşı hibrid müharibəsinin növbəti mərhələsidir. Görünən odur ki, Qarabağda tədbirlər İrəvan və Xankəndi hakimiyyətləri ilə razılaşdırılıb. Bu cür davranışları şərh etmək, qiymət vermək mən bunda şəxsən heç bir məna görmürəm, deyə Arzumanyan bildirib. Və əlavə edib ki, Rusiyanın və Türkiyənin Ermənistana və erməni xalqına qarşı hibrid müharibəsinə erməni xalqının cavabı təkcə Ermənistan və Qarabağ ərazisində deyil, nizamsız hərbi əməliyyatlar çərçivəsində asimmetrik olmalıdır. Bu cür hərəkətlərin nəzəriyyəsi isə bir dəfə qaydasız müharibə strategiyasında bacarıldığı qədər təsvir edilib. Erməni politoloq onu da vurğulayıb ki, ölkəsinin gərgin vəziyyəti silahlı qüvvələrin Ukraynanın cənubundakı uğurlu əks hücum əməliyyatı ilə yumşala bilər.